Yasamal rayonu Həsənbəy Zərdabi prospektində təcili olaraq 2 otaqlı studiya tipli mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Həsənbəy Zərdabi prospektində 20 yanvar metrosuna piyada 5-6 dəqiqəlik məsafədə yeni inşa olunmuş Melisa Park yaşayış kompleksində 20 mərtəbəli binanın 10-cu mərtəbəsində ümumi sahəsi 50 kvadrat olan 2 otaqlı studiya tipli mənzildir. Təcili olaraq satışa çıxarılıbdır. Mənzil bütün əşyaları ilə birlikdə satılır. Ən əsas məsələ ondan ibarətdir ki, mənzilin sənədi kupçadır. Binanın qazı, suyu, işığı daimidir, liftləri işlək vəziyyətdədir. Binanın yerləşdiyi ərazi bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər, əvvəldə də bildirdiyim kimi 20 yanvar metrosuna piyada 3-4 dəqiqəlik məsafədə yerləşir və bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda. Həsənbəy Zərdabi prospektində 20 yanvar metrosuna piyada 3-4 dəqiqəlik məsafədə yeni salınmış Melisa Park yaşayış kompleksində 20 mərtəbəli yeni inşa olunmuş binanın 10-cu mərtəbəsində yerləşir. Ümumi sahəsi 50 kvadratdır. 2 otaqlı studiya tipli mənzildir, tam təmirlidir və yenə xatırladıram ki, mənzil gördüyünüz kimi bütün əşyaları ilə birlikdə satılır. Binanın qazı, suyu, işığı daimidir, liftləri işlək vəziyyətdədir. Yerləşdiyi ərazi bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər 20 yanvar metrosuna və bununla bərabər bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Dəyərli izləyicilər, bu mənzilin sənədi kupçadır, qiyməti 178 min manatdır. Real alıcı olarsa aşağı yeri də var. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.